Adətən əksər böyük şəhərlərin çirklənməsinə səbəb avtomobillər olur. Lakin Monqolistanın paytaxtı Ulanbatorda yaranan bu çirkliliyin günahkarı kömürdür. Kömürün yandırıldığı bu ənənəvi evlər rəsmi tikili hesab edilmir. Bu cür həyat tərzinin qədim olmasına baxmayaraq, havanın qeyri-sağlam və təhlükəli maddələrlə doldurur. Hava çirklənməsinə görə mənim uşaqlarım tez-tez xəstələnir. Xüsusən səhər və axşam saatlarında havada olan tüstüyə görə nəfəs almaq mümkün olmur. Qış aylarında şəhərin yarısından çoxunu əhatə edən 1,3 milyonluq əhali kömür, plastik və rezin təkərlər yandırmaqla qızınmağa çalışır. Bu da Monqolistanın paytaxtını dünyanın ən çox hava çirklənməsinə məruz qalan ərazisi edir. Bizim məktəblərdə hava təmizləyicisi yoxdur. Ümid edirəm gələcəkdə dövlət məktəblərimizi təmizləyicilərlə təmin edər. Dövlət araşdırması onu göstərir ki, minlərlə insan hər il havanın çirkliliyi səbəbindən həyatını itirir. Monqolistanda 2004-cü ildən 2014-cü ilə qədər olan 10 il ərzində tənəffüs və ürək-damar xəstəlikləri səbəbindən baş verən ölüm hallarının sayı 2 dəfə artıb. Havanın çirkliliyi uşaq və hamilə qadınlarda asma və pnevmoniya kimi xəstəliklərin yaranması riskini artırır. Əgər müqayisə etsək görərik ki, qış aylarında xəstəlikli və ölü doğuş edənlərin sayı yay aylarına nisbətən 3,6 dəfə çoxdur. Ancaq hər yolu tapmaq o qədər də sadə deyil. Əlverişli mənzillərin olmaması əsas məsələdir. Hava kirliliyinin yeganə həlli bu bölgələrdə yaşayan insanları elektrik enerjisinin və istiliyin mərkəzi şəbəkədən təmin olunduğu mənzillərə köçürülməsidir. Lakin araşdırmalara görə Ulanbator əhalisinin 62% belə ərazilərdə yaşayır. Buna görə də problemin yaxın müddətdə həll olunacağı gözlənilmir.